Salam aleyküm əzizlər, belə bir köhnə piyano var, satılır 150 manata. Satıcının nömrəsi əsas videoda səs qismində nömrə yerləşdirilib. İnşallah əlaqə saxlayarsınız, səs qismində nömrəni götürərsiniz və bu piyanonu inşallah istəsəz əldə eləyərsiniz. Özünüzdə müğayyət olan keçək əsas videomuzda inşallah. Salam aleyküm əzizlər, Məhəmməd Əli TV kanalına xoş gəlmişsiniz. Kanalımıza abunə olun, videolarımızı bəyənmə unutmayın. Çalışın maksimum dərəcədə videoları bəyənin və kanala abunə olun. Biz də belə mallar çəkək sizlər üçün qiymətlərim aralanır. Biz yenə dayını yandıyıq. Dayıda mallar çox olur. Satılır, yenə təzdən gəlir. Ona görə gəlmişik, yenə qiymətlər siz üçün maraqlanaq. Keçək qiymətlərim aralanır sizlər üçün. Dayı, salamun aleyküm. Dayı, zəhmət olmasa qiymətləri deyərdiniz də. Nə qiymətlər? Deyir bunların. Bağlı qazanlar 30 manata var, 25-ə var, 15-ə 30-25 manata, 15 manat. Böyük balaca fərqi var da. Sonra bu su bacıqları neçə dedi alüminyum? Bacıqları 55-ə var, 50-yə var. 50-yə, 55-ə, 45-ə. Bu qazanlar? Qazanlar 45. Bu aşağıdakı məclis qazanlar 45 manatdır. Yuxarıda o özbək qazan deyirlər. Ha. 25 manat. 25 manat. 20 manat. 25 manat, 20 manat. Samovarlar. Qazandan 45 manat. Yox, 40 manat. Samovarlar 200 manata var, 220-yə var. 220, 200 manata. Bəs bu balacalar bacıqlar neçə çıxır da? 18-20 manat. 18-20 manat. Burada piti qabı var bir dənə böyük. O neçədir da? Nə? Yekə piti qabı. 15 manata, balacaları 2 manata. 15 manata, balacası 2 manata. Yanında qazanlar var. O qazanlar neçədir, balaca qazanlar? 5 manata var, 8-ə var, 7-yə var. 5-ə, 8-ə, 7-yə. 10-a var, 3 manata var, 4 manata var. Bu balacalara ne şeydi bəs daha? Qəssələr. Ha, bəli, bəli. Bu sarılar təmiz latındırlar. Bunlar biraz fərqli var. 25-30 var. 25-30 mu? Burada da qablar var. Qablar nədir şirinət qabları? 15 manat. 15 manatadır bunlar. Lobusu var. Quzdur bu. Yumurtadır bu. Yumurtadır. Anaca. Bu nədir? Buna da yolla. Buna qabın. Nə yumurtasından şirinlətidir belə bilmədim. Bu bilmədiyim. Sonra. Burada böyle baflı kimi var. Şimdi bir defa da açıram sizler için. Köyünün formasını var. Şeyden. Şöyle. Bunlar neçə dediniz? 15 manat. 15 manat. Bul, bu da var ha, çoğunda. Var. Bu da beləsi var. Neçə dənə var? Rəylər var. 2 dənədir. Bunlar neçədir bəs? Bu 15-ədir bəs bu? Bunlar 25 manat. 25 manat. De burada var belə baxdılar. Buradan əzizlər nəsə gəlib tapa bilərsiniz inşallah. Burada belə layanlar var. Layanlar neçədir bəs daha? Hansılı? Böyük balacaları var da orada. 60-a var.
60'a 55'e 30 manata. Keçin daha keçin, keçin siz, keçin narahat olun. Keçin. 55'e 30'a çalıp inşallah buradan elde ediyoruz sabahın kömürlüğünden daydan. Şöyle böyle dangırıklar var. Daha bunlar neçedi? 25 manata. Mengenara var. Mengenara ne çeydi daha? Telefon takacağız. 55 mi? Telefon takacağız diye. Bazı bölge? 65 mi? Nazir alet isteseniz gelip buradan daydan tapabilirsiniz inşallah. Olabilir de çok şeylerin kıymetini soruşabilmezsin. Çünkü çoktu burada mal. Geçerken de inşallah sizler için orada bir kişi var lan da çekey yakınla. Demeye icazı verin zahmet olmasa. Fazbılar neçədir daha? 2 manata. 1 2 manat. Ha mən elə bildim onlar deyəsən ona görə də 2 manata. Bunlar 2 manata. Gördüyünüz kimi yanımda şu təmiz gözəl bir qab var burada. Piti qabları. Özəl yerdəki zərər. Vallalar neçə? 18'e var, 15'e var. 18'e, 15'e, 20'e, 25'e. Gəlib inşallah buradan bunu əldə edə bilərsiniz inşallah izləyicilər. Kanalda abunə olub videoları da bəyənmə unutmayın çalışın. Bizlər sizə üçün əziyyət çəkirik. Siz də çalışın, bəyənin. Daha kanala abunə olun inşallah. Belə şeylər var bax. Onun əsas yer yanı korkusun, onu remont edirlər. Basın onu babam. İnsiyatı qabla. Necə və kapiti? 2.50'dir. Kanterlər də var, saclar da var burada. Dayı, nömrəmi də deyə zəhmət olmasa. Cin nömrəni deyin də. 055 343 27 98. Nar nömrə var, ona görə deyirəm cin nömrəni deyə qoyub sənə. Mən gəliyərsiz, əlaqə saxlayarsız, nə lazımdır, gəlib buradan inşallah əldə eləyərsiz, Allahın köməkliyi. Kaldı. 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 Kaldı.